Hal-hazırda Tovuz rayonu Yuxarı Öysüzlü kənd məzarlığındayıq. Bugün 44 günlük vətən müharibəsinin qəhrəman igidlərindən, qəhrəman şəhidlərindən olan Ələsgərov Yusif Yaşaroğlu'nun doğum günüdür. Hal-hazırda Yusifimizin cənnətdəki doğum gününü qeyd edirik. Allah ruhunu şad eləsin, Allah doğmalarına səbir versin. Yusif kimi bütün qəhrəman oğullarımızın ruhu şad olsun. Bizlər bir ömür boyu onlara borçluyuq, can borcumuz var. Onların canı qanı bahasında, sayəsində daha doğrusu. Bizlər bugün ayaqdayıq. Allah ruhunu şad eləsin. Allah da onlara səbir versin. Bizlərdə hər zaman Tovuz duran şəhid ailələri birliyinin adından çalışırıq. Bütün şəhidlərimizin ziyarətində olaq, onların anan günlərində, özəl günlərində, analarımızın, atalarımızın yanlarında olaq. Allah səbir versin, sevin canıya. Yaşarak ki, həqiqətən söz demək çətindir. Könül istərdi ki, bugün bura toplaşan hər kəs Yusifin ad gününü öz evində şad gün olaraq qeyd edərdi. Yenə də vətən sağ olsun, yenə də başımız sağ olsun. Allah ruhunu şad eləsin, qəhrəman olub. Haqqını bizlərə halal elə. فَإِذَا بُزِيَتِ الصَّلَاةُ فَانْتَشِرُوا فِي الْأَرْضِ فَابْتَغُوا مِنْ فَضْلِ اللَّهِ وَاذْكُرُوا اللَّهَ كَثِيرًا لَعَلَّكُمْ بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد وآل محمد Allah rəhmət eləsin şəhid Yusif Yaşaroğluna. Allah ruhunu şad eləsin. Allah cəmiyə şəhidlərimizə rəhmət eləsin. Allah şəhidlərimizin məqamını daha da uca eləsin. Amin. Allah səbir versin. Gənirən ənə, Allah sizə səbir versin. Ay, sevinç. Yusif bizim canımız, əzizimiz idi. Yusif bizim qəhrəmanımız idi. Qəhrəmanımız olaraq da qalacaq. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Amma biz Yusifi həqiqətən də qorxmaz bir igid kimi tanıyırdıq. Qorxmadan ən odlu döyüşlərə özünü irəli atırdı həmişə, hətta sizdən gizli olaraq, sizə demədən belə və döyüşdə qalib kimi çıxdıqca atasına şəkillərini göndərdi. Bu şəkilləri siz orada görə bilərsiniz, erməni bayrağı ayağının altında. Özü bir qəhrəman kimi o şəkilləri çəkib valideynlərinə və bizə göstərirdi. Son döyüşü onun Şuşa uğrunda gedən döyüşlərdə oldu. Şuşanın azad olunmasında Yusifin də böyük bir qəhrəmanlığı var idi. Bu şey Yusifimizin məqamı uca olsun. Allah rəhmət eləsin. Eləcə də bütün cəmi şəhidlərimizə. Bu şəhidlərimizin hesabına bugün biz, bunların sayəsində bugün biz azad bir dövlətdə sakit, rahat yaşaya bilirik. Bunların borcunu nə etsək də biz əvəz edə bilmərik. Ay sevinç, Allah sizə səbr versin. Yusiflər qalxacaq yerdən, qəhrəman igidlərimiz qalxacaq. Amma bunlar heç vaxt, heç bir vaxt bizim yaddaşımızdan silinməyəcəklər. Allah rəhmət eləsin. Ruhu şad olsun Yusifimizin. Mən Məziyə müəllimə də təşəkkür edirəm. Məktəbimizin ibtidai sinif müəllimi. Məziyə müəllim böyük bir təşəbbüsü oldu. Hər ildə bütün şəhidlərimizi yad edir və bu gün də mən ona böyük təşəkkürümü bildirirəm. Eləcə də gələn valideynlərə, əziz valideynlər çox sağ olun. Ayaqlarınız var olsun. Kollektivim adından, valideynlərim adından, özüm adından, Yusifin valideynlərinə, nənələrinə, babalarına başsağlığı diləyirəm.
Neçə ki bizlər varıq, Yusifləri heç bir zaman biz unutmarıq. Ona görə ki, bu günləri biz azad firavan yaşayırıqsa, bunların canları, qanları hesabına yaşayırıq. Bunlar döyüşə döyüşə, yeriyə yeriyə getdilər, amma bayrağa bükülərək qayıtdılar. Alınan qayıdan torpağın qayıtmayan oğulları, sizlərin qarşısında biz həmişə baş əyirik. Məkanınız, yeriniz cənnət olsun. Sizlərə də Allah səbir versin. Atanızı Allah rəhmət eləsin. Üzünün nənəsi qorma. Allah səbir versin. Yusuf balamızın Nevruz'una yorulmuştuk. Yusuf elə bir oğluydu ki, körpəlikdən o vətənə bağlıydı. Kənd həyatında, orta məktəbdə oxuyan ki, müəllimlərin sevimlisi olub. Yusuf hər zaman vətən eşqində yaşayır. Yusuf arxaya baxmadan vətənini, xalqını, bayrağını həmişə sevib. Ona görə Yusuf haqqında danışmaq mənə o qədər qürurudur ki, bir şəhid atası kimi onu deyə bilərəm ki, Azərbaycan xalqının igid oğulları Azərbaycanın müstəqilliyini, devlətini, xalqını şən yaşamaq üçün, gələcək nəslin sülh məramlı, azad yaşaması üçün onlar göz qırpını belə qırpmadan vətən deyə canlarını fəda elədilər. O uğurlar ki, onlar həmişə bizim qəlbimizdə daim yaşayacaq. Onlar bizim ürəyimizdə axan qan, gözümüzün nurudur. Bütün Yusiflər, Münasiflər, Uqarlar, Elmarlar, Mübarizlər, bu uğurlar elə bir uğur olublar ki, vətənin bugünkü günü üçün, xalqın bugünkü günü üçün, xalq azad şənfıravan yaşaması üçün. Onlar geriyə baxmadan nə ata, nə ana, nə evlad, nə yar. Onlar heç vaxt onu düşünmədilər. Vətən. Yalnız vətən düşündürər. Vətən deyə canlarını fəda elərlər. Vətən deyə onlar bir daha özlərini fəda elərlər ki, vətən düşməndən azad olsun. Xalqın, körpə balalarımızın azadlığı üçün, gələcək nəslin şişən vıraman yaşaması üçün, onların azad hava alması üçün bu torpaqda onlar canlarını fəda elədi. Mən Allah Taala'nın bütün şəhidlərimizə rəhmət diləyirəm, qazilərimizə can sağlığı, şəhid analarına, şəhid atalarına səbr diləyirəm. Biz bura gələn hər bir kəsə öz təşəkkürümü bildirirəm ki, bugünkü gündə siz bizi yad edirsiniz. Biz heç vaxt onda sınmarıq ki, siz bizim yanımızda deyilsiniz. O vaxt sınarıq ki, görərik ki, bizim arxamızda kimsə yoxdur, onda biz sınarıq. Ona görə hamımıza təşəkkür edirəm, müəllim kollektivlərinə. Hər bir kəsə minnətdaram. Bugünkü gündə bizim siz yanımızdasınız, bizə dəstəksiniz, bizim acımızla, şirinimizə dəstək olsun. Sağ olun, minnətdaram. Fırtına, anasın, balal, ağlar gözlərinə, Müslümün nənəsi. Allah ruhunu şad eləsin şəhidlərimizi, böyük Yusuf qardaşımızın mövlud günüdə. Allah valideynlərinə, əzizlərinə, yaxınlarına səbr versin inşallah. Mən burada hər kəsə təşəkkür edirəm, mən burada müəllimiyə öz təşəkkürümü bildirirəm ki, o həmişə şəhidlərimizə dəyər verərək vətənpərvər, nəsil vətənpərvər gənclərimizi yetişdirir. Allah razı olsun. Allah şəhidlərimizə dəyər verən hər bir kəsdən razı olsun. Mən elə burada valideynlərə özümü tutub deyərdim ki, Allah sizlərdən razı olsun. Yəni bir evladım vətənpərvər böyüməyi bir ailədən, bir də müəllimədən irəli gəlir. Əgər bugünkü günü biz evladlarımızı vətənpərvər böyütməsək, gələcəkdə bizim vətənimiz kimlərə etibar olunacaq, kimlərin əlində olacaq, onu da bilmirik. Onun üçün Allah sizlərə can sağlığı versin ki, hər kəs evladın evdə vətənpərvər böyütsün. Çünki vətənpərvər böyüyən evlad ananın da, bacının da qədrini bilər. Vətənin qədrini bilən evlad hər şeyin qədrini bilər. Çünki biz vətənə ana deyirik.
Eğer vatanımızın kaderini bilmiriksə, vatanımız için canımızdan keçmeye hazır değiliksə, demek ki biz anamız için de canımızdan keçmeye hazır olmayacağız. Allah cəmi şəhidlərimizi ruhunu şad eləsin. Allah səbir versin anasını. Siz de var olun, Turan birliği. İlyaz bacımız, şəhid bacısı. Mənim çok sağ olun. Həmişə şəhidlərimizi yad edirsiniz. Allah sizden razı olsun. Unudulmağa qoymursunuz. Sosial şəbəkələrdən hamı izləyir sizləri ki, bugün hansı şəhidin mövlüt gündür, həmişə başda Gülyaz Elmə Məlim olmaqla iştirak edirsiniz. Çok sağ olun. Siz sağ olun. Biz Yusif balamızın mövlüt gününə toplaşmışıq. Şəhidimizə rəhmət deməyə dilim gəlmir. Yeri cənnət olsun, ruhu şad olsun. Allah valideynlərinə səbir versin. Mövlüddəki, cənnətdəki mövlüdə mübarək Yusif balam. Ruhun şad olsun, qəhrəman şəhidimiz. Allah doğmalarına səbir versin. Allah yaşı atıya güc-qüvvət, sevincəniyə güc-qüvvət versin, səbir dözüm versin.